Siz Hedşerg'in kapısı hakkında eşitmişsiniz. Bəli. O Azerbaycan'da. Bense Azerbaycan'ın qərb kapısıyam. Hem de qəlb kapısı. Benim qəlbim sirlər xəzinəsidir. Nizamı pozulan dünyaya böyük nizamını mən bəxş etmişəm. Dünyaya fatih olmaz zülümkarlı rezalet. Yeryüzünün fatihi ədalətdir. Ədalət. Xarabat məhəlləsində doğulub, söz sənətini abad edən müsəlman intibahının ən parlaq qadını mənim sinəmdən südəmir. Əsərlər məndə yaranıb. Əsrlər məndən keçib. Qürbət məndə qərarlaşıb. Məni özünün evi bilib. Mən kənd kənd, oba oba böyümüşəm. Yurd yurd çoxalmışam. Dupduru həyat hekayem var mənim. Bal kimi şirin, şərab kimi sərməst, musiqi kimi həzin, su kimi içilən, yol kimi keçilən. Siz də gəlin məndən keçin. Mən bütün zamanları birləşdirən körpüyəm. Bax, bu bərəkətli torpaqlar da, bu qızıl yataqlar da mənimdir. Zəngin süfrəm hər bir ağızın dadıdır. Elə zəngin mədəniyyətim də. Xəstələr şəfanı məndə tapır. Gözəllər vəfanı qız qalandan öyrənirlər. Mən məcrasından çıxan çay kimi dəli doluyam. Daim yaradıram, müdafiə edirəm. Böyüdürəm, qoruyuram odu, ocağı qoruyan kimi. Mənim fərqim həm də fərqli mədəniyyətlərə qucaq açmaqdır. Gəlin, sizə də qucaq açım. Mən Azərbaycanın qəlbiyəm, həm də qəlbi. Qərib kimi gəl, doğma kimi get məndən.